İyulun 9-da Bakı Apellyasiya Məhkəməsində Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvü Asif Yusiflinin vaxtından əvvəl həbsdən azad edilməsi ilə bağlı ərizəsinin Suraxanı rayon məhkəməsinin təmin etməməsi barədə qərarından şikayətinə ilkin baxış olub. Məhkəmə baxışı iyulun 22-sinə təyin edilib. Bildiyiniz üçün, bugün şərlənən artıq 4 il, 8 ay həbsdə yatan Asif Yusifin apellyasiya şikayətinə baxılırdı. Apellyasiya şikayəti Suraxanın məhkəməsindən verilib. Asif Yusifin artıq çoxdandır ki, bu yenə deyək ki, günahsız da yatsa, artıq ya məntəqə tipli cəza müəssisəsinə ya da ki, şərt olaraq vaxtın əvvəl əzab edilə buraxılmalı idi. Buna baxmayaraq, Suraxanın məhkəməsi bu yenə də ədalətsiz qanun qərar çıxardaraq Asif Yusifini şərti azadlığa buraxmayıb. Ondan apellyasiya şikayəti verilibdir. Bu günlərin açılış məhkəməsi. Asif Yusifli heç bir günahı yoxdur. Bildiyiniz Asif Yusifli deməli şəhərin mərkəzində Zaur Həsənov var. Zaur Həsənov Qarabağ 50 Zaur Həsənov özünü yandırmağa yandırmağına görə Qarabağ qazilərindən ibarət miting təşkil etmişdi və bunun üstündə Asif Yusifli izlənərək həbs olunub. Ondan sonra Asif Yusifin izlənməsi var. Başladı, çox keçmədən Asif Yusifin əməliyyatdan çıxmış vəziyyətdə, 2 gün əməliyyatdan çıxmışdı və onu həbs elədilər. 7 il həbs elədi, sonra 1 ilini götürdülər, ondan sonra da yenə də 1 ilini müvafiq qərar çıxardılar, 1 ilini götürdülər. Asif Yusif artıq 4-8 aydır məhkəmədədir. Bildiyiniz kimi, günlərin açılış icrasını və məhkəməni 13 gün artıq, 13 gündən sonra hesabladılar, heç bir səbəb olmadan. Yayın hissində Külahanı kimi bir bağlı kamerada 13 gündə ona yenidən əzab vermək heç bir məntiqə çıxmır. Bunu sabaha da düşünə sala bilərdilər ki, qərarlarına, ədalətsiz ədalətli qərar olsa, bunu tez bazar verib yola sala bilərdilər. Bu da bir növ əzabdır. Bir növ Asif Yusifliyə yenidən bir ədalətsiz qərardır. Biz bundan əlbəttə ki, barışmırıq, bunu istəyirik və 13 gündən sonra mən inanmıram ki, hakimin yenə ədalətli qərar çıxardır. Necə ki, Fuad Əhmədini 3-4 gündən qabaq qüvvədə saxladılar. Mən inanıram ki, yəni inanmaq istəmirəm, amma bilirəm ki, Asif Yusifli ilə əlaqəsi qərar çıxarılacaq.